Xərçəng xəstəliyi sağaldıqdan sonra da yenidən qayıtma ehtimalı var. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi xəbər buraxılışının qonağı olan Süd Vəzi Xərçəngi Mütəxəssisləri Assosiasiyasının sədri Dasent Həqiqət Vəliyeva deyib. Necə ki, bayaq dedik, uzun ömür olduqca xəstəliyi hamı öz xərçəngini tapır. Eləcə də uzun müddət xəstəlikdən sağalandıqda, bəli, orqanizm ikinci bir xərçəngə tutulmaq ehtimalı da var. Elə xəstələrimiz var ki, hətta mən 20-21 il əvvəl yoxladığım vaxtda olan xəstələr var ki, hansı ki bizdən öncə kimsə onu müalicə etmişdi. Bizim yanımıza yoxlamalara gələn xəstələrimizdən indi sağ olan xəstələrimiz var, hər şey qaydasında olan xəstələrimiz var. Amma elə xəstələrimiz var ki, artıq 1-2 il əvvəl bir müalicə almışdı, indi problemləri olan xəstələrimiz var. Bu hamısı nədən asılıdır? Xəstəliyin müraciət etmə dövründən, hansı mərhələdə xəstəlik aşkar olmuşdur? Nə qədər erkən dövrdə aşkar olunursa, məsələn, xərçəngin 0-cı mərhələsi dediyimiz qeyri-invaziv mərhələ var ki, o zaman xərçəng hələ yayıla bilmir. O dövrdə xəstəlik aşkar olanda onu götürməklə, həmin sahəni, kiçik bir sahəni götürməklə orqan almadan xəstə ömürlük bu xərçəng xəstəsindən qurtulmuş olur. Yəni belə bir nəticə əldə etmək olur. Amma artıq gec mərhələdə olan xəstəlikdə tutaq ki, xəstənin 4-cü mərhələsində olan xəstəyə biz müəyyən köməkli yardım edə bilirik. Amma sağalması biraz daha çətinliklər həm xəstəyə, həm maddi baxımdan, həm xəstənin fiziki gücü baxımından çox çətinliklər yaradır. Həkim bildirib ki, onkoloji xəstəlik qısa zamanda sağalmır. Sadəcə vaxtında müdaxilə və müayinələrdən keçmək xəstəliyin çətinlik törəmədən aradan qalxmasına kömək edir. Gənc qadınlar dolğun dodaqların, laminasiyalı qaşların və qaynaq kipriklərin olmasının normal olduğunu düşünürlər. Onların arasında yetərsiz gözəllik anlayışı yaranıb. Bu sözləri sağlamlıq mentoru Michelle Mansell deyib. Georgina Lahtonun 20 yaşlarında gənc qadınlara botoks və dolğu tətbiq edilməsi haqqında araşdırma tükürpədicidir. Yeni nəsil botoksa saç kəsmək, dırnaq düzəltmək kimi yanaşır. Bu belə deyil. Bədənə yeridilən hər yad cisim bir təhlükədir, deyə Michelle gənc xanımlar. Səslənir. Zəhmətlə qazandığınız pulu xərcləmək üçün daha yaxşı şeylər var. Səyahət, teatr, xeyriyyəçilik və s. Siyahı sonsuzdur, deyə Michelle bildirib. Məsələnin ən dəhşətli tərəfi nə ideal gözəlliyi təbliğ edən industriya, nə də bu tələyə düşən gənclərdir. Bu məsələdə emosiyalara qapılan, həyatın həqiqi dəyərlərini dərk etməyən gənclərə bu prosedurları edən dırnaq arası mütəxəssislərdir. Bir həkim cavan bir xanımın sağlam bədəninə necə müdaxilə eləyə bilər? Mövcud məsələdə ən dəhşətli məqam məhz həkimlərin pul üçün vicdanlarını satmaqdır. Ümumdünya Səhiyyə Təşkilatı tibbi prosedurlar zamanı kiçik qan damarlarına yerləşdirilən kateterların istifadəsi nəticəsində yaranan qan axınının və digər infeksiyaların qarşısını almaq üçün ilk qlobal təlimatları dərc edib. Bu kateterların yerləşdirilməsi, saxlanılması və çıxarılması ilə bağlı mənfi nəticələrə səbəb olan təcrübələr mikrobların birbaşa qan dövranına daxil olması riskini artırır ki, bu da sepsis sindromuna, beyin və böyrək kimi əsas orqanlarda müalicəsiz çətin olan ağırlaşmalara gətirib çıxarır. Kateterlar vasitəsilə müalicə alan insanlar çox vaxt infeksiyalara qarşı həssas olur. Bir çox qan dövranı infeksiyalara, antibiotiklərə davamlı bakterial infeksiyalardan qaynaqlanır. Yeni təlimatlara 14 müsbət təcrübə bəyanatı və tibb işçiləri üçün əsas sahələr üzrə 23 tövsiyə daxildir. Həmçinin səhiyyə işçilərinin təhsili və təlimi, aseptika texnikası və əl gigiyenası təcrübələri, kateterların daxil edilməsi, saxlanılması, girişi, çıxarılması və kateter seçimi daxil edilib. Dünya Səhiyyə Təşkilatı xəstəxanaları qan axını ilə yoluxma hallarının azaldılması, bütün xəstəliklərin təhlükəsiz və effektiv yardım almasını təmin etmək üçün ölkələrlə işləməyə davam edəcək. Mikrodalğalı sobaların istifadəsi qanunla qadağan edilib. Qərar Rusiyada da verilib. Bu qanun İsveçrə Dövlət Texnologiya və Biokimya İnstitutunda aparılan araşdırmaya istinadən qəbul edilib. Dr. Hertel mikrodalğalı sobaların qana və insan fiziologiyasına təsiri ilə bağlı klinik tədqiqatların nəticələrini açıqlayarkən bildirib ki, mikrodalğalı sobadan istifadə insanların ağır xəstəliklərə tutulmasına səbəb olur. Bu tədqiqatı İsveçrə Dövlət Texnologiya və Biokimya İnstitutunda Dr. Bernard Blank ilə
birlikdə aparıb. Alimlər bildirir ki, mikrodalğalı sobada hazırlanan və ya isidilən qidalar əvvəlcə qan, sonra daxili orqan toxumalarını pozur. Hertel sübut edir ki, mikrodalğalı sobanın istiliyi su molekullarını məhv edir. Bu, bədən üçün ölümcül zəhərdir. Belə qida orqanizmdə leykositoz və qanda xolesterinin patoloji artmasına, ürək-damar sisteminin məhvinə və xərçəngə səbəb olur, deyə alimlər bildirir. Adətən 40 yaşdan sonra insanlarda görmə qabiliyyətinin zəifləməsi müşahidə olunur. Bu, tamamilə normal sayılır, çünki 40 yaşdan sonra gözümüzdə müəyyən dəyişikliklər baş verir. Bu sözlər Səhiyyə Televiziyasının qonağı olan Bioloji Təbabət Klinikasının həkim-oftalmoloqu Kəmalə Mustafayeva deyib. Bildiyimiz kimi, 40 yaşdan sonra adətən insanlarda yaxına görmənin zəifləməsi müşahidə olunur. Bu, tamamilə normal hal sayılır. Çünki 40 yaşdan sonra bizim gözümüzdə yerləşən bilirubin elastikliyinin dəyişməsi baş verir. Və buna görə də əksər insanlarda yaxını zəif görmə başlayır. Buna görə də belə pasiyentlər eynək istifadə etmədikdə onlarda baş ağrısı, gözləri qıymaq, bu kimi diskomfortlar yarana bilər. Həmçinin oftalmoloq görmə qabiliyyəti zəiflədiyi zaman belə halların yaşanmaması üçün həkim nəzarətində olmağı və eynəkdən istifadə etməyi məsləhət görür. Yazıçı və mentor Jim Quick insanların getdikcə daha çox istifadə etdiyi ağıllı cihazların onları ağılsızlaşdırdığını iddia edir. Qadjetlər insanlar üçün xarici məlumat bazasına çevrilib və onlar artıq öz yaddaşlarından istifadə eləmir. Onun fikrincə, kompüter və telefon qarşısında nə qədər çox vaxt keçirsəniz, Alzheimer xəstəliyi və demensiyanın erkən başlama riski bir o qədər yüksəkdir. Quick bildirir ki, dünyada aparılan bir çox araşdırmalar sübut edib ki, insanların yaddaşlarından istifadə etmədikdə ağıl zəifliyi yaranır. Artıq bu halada rəsmi ad verilib, rəqamsal demensiya. Bu nasazlığı necə tanımaq olar? Sadə zehni əməliyyatları edə bilmirsinizsə, məsələn, vurma cədvəlini xatırlamırsınızsa, bir şeyə fikir cəmləməyə çətinlik çəkirsinizsə, qısa videolardan başqa heç nə izləyə bilmirsinizsə, görməli vacib işi unudub xatırlaya bilmirsinizsə, deməli narahat olmağa əsas var. Bu, insanın daim nədənsə, məsələn, mesajlara və sosial şəbəkələrə diqqətini yayındırmağa alışması ilə bağlıdır. Bundan əlavə, rəqamsal demensiyadan əziyyət çəkən insanların yaddaşı daha zəif olur. Dəri xərçəngi açıq dərili insanlar üçün təhlükəlidir. Bununla bağlı olaraq, günəşin zərərli şualarından qorunma üsullarını bilmək vacibdir. Bunu Biləcik Təhsil və Araşdırma Xəstəxanasında çalışan mütəxəssis Dr. Hatice Pelin Dəmirəl Bulut deyib. Dr. Bulut açıqlamasında bildirib ki, açıq dərili hər 10 adamdan 3-ü dəri xərçəngi riski altındadır. Günəş şüası dəri xərçənginin inkişafı üçün ən vacib risk faktorudur. Bundan əlavə, yaşlı insanlar, kürən saçlılar, açıq dəri və açıq göz rəngi olanlar əlavə risk faktorlarındadır. Həkim bu cür insanların günorta saatlarında gün altında 30 dəqiqədən çox qalmamağı, günəşdən qorunma kremləri istifadə etməyi və gün eynəkləri taxmağı məsləhət görüb. Dondurulmuş çörəyin arıqlatdığını bilirdinizmi? Alimlər dondurulmuş çörəyin faydalarını sübut etmək üçün geniş araşdırma aparıb. Sosial şəbəkələrdə dondurulmuş çörəyin faydaları müzakirələrə səbəb olub. Tədqiqatçıların maraqlı kəşfi ondan ibarətdir ki, nişastanın dondurulması onu daha sabit formaya çevirir. Bu növ nişastanın həzm sistemində parçalanması daha çətindir. Bu da öz növbəsində qan şəkərinin və insulin səviyyəsinin daha sabit olmasına kömək edə bilər. Çörəyinizi əvvəlcə dondurub, sonra əridib istehlak etdikdə tərkibindəki nişasta tox qalmağınıza və beləliklə də arıqlamağınıza kömək edir. Başqa sözlə desək, bu cür nişastalar istehlakdan sonra qan şəkərinin və insulinin yüksəlməsinin qarşısını alır və özünüzü daha tox hiss edirsiniz. Bizim ölkədə talasimiya xəstələri 10 yaşına qədər yaşayır, xaricdə isə gənclər ailə qurur, övlad sahibi olurdular. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi buraxılışında Azərbaycan Talasimiya Federasiyasının İctimai Birliyinin sədri Nailə Quliyeva deyib. Bizim ölkədə bu uşaqlar yaşayır və təəssüflər olsun, o uşaqlar sadəcə 10 yaşına qədər yaşayırlar, amma başqa ölkələrdə bu uşaqlar normal, sağlam həyat yaşaya bilirlər, böyüyürlər də, idmana da gedirlər, ali məktəbləri də bitirirlər, ailə qururlar, öz sağlam uşaqları da olur. Bu cürə biz müraciət elədik
Və siz də yəqin bilirsiniz ki, 2005-ci ildə fevralın 8-də Heydər Əliyev fondunun şəxsən Mehriban xanım təşəbbüsü ilə dərmi masa təşkil olundu talasimiyasız həyat naminə və talasimiyasız həyat naminə proqram elan edildi. Federasiyanın sədri həmçinin bildirib ki, xəstəliyin qarşısını almaq üçün nigahdan əvvəl talasimiya testləri var ki, ondan keçmək mütləqdir. Bir neçə il öncə belə bir siz də bilirsiniz bunu, belə bir qanun qəbul olundu ki, nigahdan öncə mütləq şəkildə gənclər talasimiya daşıyıcılıq testindən keçməlidirlər. Qəbul olandan sonra biz çox sevinirdik və düşünürdük ki, daha az yəni uşaqlar talasimiya pasiyentlər qeydiyyata alınacaq. Talasimiyanın yaranmasının əsas səbəblərindən biri qohum evlilikləri olsa da, insanlara ailə qurmağa qadağa qoymaq insan haqlarının pozuntusudur. Bu cür gənclər sadəcə olaraq nəzarətdə olmalı, maarifləndirilməlidirlər, deyə Nailə Quliyeva bildirib. Çox rast gəlinən ürək bulanma təkcə hamiləliyi və zəhərlənmənin əlaməti deyil. Ürək bulanmaların səbəbləri fərqli ola bilər. Bu, qastrit, kolit, xora, enterokolit, mədə və 12 barmaq bağırsağın iltihabı xəstəliklərinin də simptomları ola bilər. Səhər tezdən qalxan kimi ürək bulanma, öd durğunluğu, öd şirəsinin mədəyə axması zamanı olur. Xüsusən, səhərlər və uzun müddət ac qaldıqda, istiotlu, acı qidalar yedikdə, axşamlar ağır, quru və qızardılmış yeməklərdən sonra ürək bulanmalar, öd və öd yollarının problemi, öd durğunluğu, mədəaltı vəz pankreatiti və xoraların göstəricisi ola bilər. Bundan əlavə, hipertonik kriz, arterial təzyiq qalxanda da ürək bulanma və qusma olur. Baş ağrısı ilə yanaşı ürək bulanma, miqren və klaster baş ağrılarında, kəllə beyin travmaları, şişləri və xəstəliklərində olur. Ciddi ürək bulanma, baş gicəllənmə, baş ağrısı, beynin iltihabı xəstəliyi olan qorxulu meningitin əlaməti ola bilər. Ürək bulanma, beyin qan dövranının pozulması, insult əlaməti kimi də bilinir. Bədənin və qara ciyərin intoksikasiyası zamanı da ürək bulanma, eləcə də virus xəstəlikləri, rotavirus, bağırsaq qripində qusma, ishal yol yoldaşıdır.